Oh,
Bu haray kimindir, kimin səsidir? Bilməm, dəmin səsi qəmin səsidir. Görən ilhamını hayandan alır, eşidən canına belə ud salır. Bu insan səsi ya mələk səsidir. Bu zaman səsi ya fələk səsidir. Davud hayandadır bir qulaq atsın. Xaqanı hardadır buna söz yatsın. Cabbar harda qalıb gəlsin meydana. Görsün necə sıxıb alim seyrana. Cahdan seyid olur Şirvan çölündə. Cahdan nizamidir o göy gölündə. Cahdan məcnun olur nalələr çəkir. Cahdan rəssam olub jalələr çəkir. Cahdan məcnun olur nalələr çəkir. Cahdan rəssam olub jalələr çəkir. Cahdan füzulidir pəmbəsi dağdır. Cahdan füzulidir pəmbəsi dağdır. Xandı son harayı bir Qarabağdır. Cahdan bəm oxuyur qəmi səsləyir. Cahdan zil oxuyur dəmi səsləyir. Nə olub görəsən qıvrılır belə. Sanki sarasını veribdir yelə. Nə olub görəsən qıvrılır belə. Sanki sarayını veribdir yelə. Aşıb sərhədləri meydanlar alan, dahilər əlindən fərmanlar alan. Alim əfsanədir, mən inanmıram. Bu necə sirridir, mən qanammıram. Onda divanələr fərzanə olur. Onda fərzanələr divanə olur. Nə qədər üşşaq var salmış hesarə. O gedir zabilə, minib qətarə. Nə qədər üşşaq var salmış hesarə. O gedir zabilə, minmiş qətarə. Oxuyub, qurtarıb, alıb kəvalın. Sənət özü verib onun medalın. O aləm yaradır aləmliyində. Alır ürəkləri zalimliyində. Ay, həyat nəğməsin oxuyan insan. Nə təhmən deyiləm hüsnü və heyran. Ay, həyat nəğməsin oxuyan insan. Nə təhmən deyiləm hüsnü və heyran. Müqəddəs o zaxtı hörməti vardı. Nə qədər eşq var, qiyməti vardı. Onu bənzədirəm uca bir dağa. Siz onun adına qalxın ayağa. Alın gözlərin aydın olsun. Qurban olum sənə. Başına dolanım Arif babayım. Qədir İstəmov, Ağaxan Abdullayev, bütün əziz sənətkarlarımız ki, burada vardılar. Ha, Allah haqqı əyərləri, bu şeiri birinci dəfə deyişdirəm. Mən bilsəydim, belə şeir yazım, Xosrovu çağırmazdım bura. Ha, yeşil kişidən bu nədir ya? Xosrovu almışlar. Sağ olun, qədəmləriniz var olsun. Sağ olun oğlum, Xosrov, sağ olun, götürəm sən, sağ olun. Olun. Bütün Təbrizlərin, İranlıların vərindən gözlərin aydın olsun. Çox minnətdaram, sağ olun, sağ olun, sağ olun, ötürəm, gəl, gəl. Tay diri la diri di la Thank you.
المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله احد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا احد. الله مبارك لسن خير خير دوازي اهل ايمان خير دوازي هم güzel dostlar مبارك olsun tebrik ediyorum hoşbakt olsun مبارك لسن تبارك الله تعالى باغدان Thank you.
Boyandı yollar, sevincinden beni duyandı
almışlar. Alkışlarımı almışlarımı almışlar. Yaşar! Vallahi billahi. Ay yaşa ya, zurna çalan. O abi şey yaptı. Ha şimdi sen o. Ha. Demek bana okumak diyende, oku diyende çok istemem. Çünkü o anda gelmiyor, yoktu. Şimdi burada öyle heveskarlar var ki hiç inan ki onu okuyan kimi hiç kim görmüyor, tanımıyor. Çok üreyler var burada ki hamsı okuyor. Ben o üreyleri bağrıma basıp alkışlayacağım. O üreylere alkış! Ha. Sonra bizim meclisimizde çok büyük sanatkarlar, Azerbaycan'ın sanatkarları iştirak edir. Demek Arif müəllimi gördünüz, Qədir Rüstəmov iki dəfə mənə ağladıb, Axan müəllim buradadır, Səkinə xanım buradadır, mənə xanım toyda da Allah şınaman dirəsin şeydə, bu masallıda, möhlətlə Fəxrəddinlə. Yəni, onların haçan könlü eşq oldu, mən onlara oxuyub deyə bilmərəm. İndi isə söz verilir Şirzada, Şirzada da bir alqışda. Abi yazma çıxı qoşağı çıxı. Tamam. Bir dənə Cəmal gəlib bura. Zurnadan qabaq bir dənə, iki dəqiqəli bir dənə şey göstərsinlər sizə. Bir dənə göstər görək. Yalla. Tüm xaricləri durğuzu baxdırıq ağa. Tüm xaricləri dursun ağa. Dursun ağa. Gör neler olacak havalan ey. Kime dolanacak ya? Burada bir adı ne de? Zabit Nebizade. Alkış. Burada işlere karan Müsellim Demirov. Yaşa! Süze oku demeyeceğim ha! Yalla! Ara geç Süze! Ha! Bir gözler rex! Ha kalk Cemal! Kim oynamak istiyorsa gelin de oynasın da ha! Ha Kadir gel Kadir Yaşar! Ha iki beyleri davet ederim! Kadir Yaşar! Sizi bura davet ederim! Boğazım ağrıyı dilden diyebilirim! Ay Kadir Yaşar, bugünkü toyunuz mübarek olsun. Meşe meşe diye diye gelsin çıkartın bizi meşeye. Yaşar. Burada dünya seviyeli nağara çalan Natif Şirinov'u almışlar. Thank you.
aşağı. Kimdi orada? Burada. Yok yok, kimdi orada? Bak. O çağır. Çağır. Bir de hemen şeyde çağırdım, o çağır. Çal da. Çal. Bugün benim üstadım uşağı neçə yaşında aparırlar məktəbə? 7. 7 yaşında uşağı necə məktəbə aparırlar? O cürlə mənim əlimdən tutan, muğam sirlərini öyrədən və məni qəfəsə yox, qəfəsdə qırağda bəsləyən Alxan Abdullayevi eşq olsun. Namı oxu demirəm. Ürək sözünü deməyi. Qorxaları qurun. Qoyla. Sən dansıra soxan. Azıqlar ha. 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 Akşamınız hayır olsun aziz dostlar. Allah Teala bu toyu mübarek edesin. Allah Teala bu zamanları hoşbaxt edesin. Ben Allah'tan arz edirəm burada eyleşen bütün dostların kapısında bana bir şartlık olsun. Alim benim hem sənətkar kimi, hem kardeş kimi, hem oğul kimi, hem dost kimi əzizimdir, canımdır, cigarımdır. Alim özü böyük üstaddı. Alim özü böyük sənətkardı, dahi sənətkardı. Biz çox vaxt görürsünüz, qorxuruq sağlığında böyük sənətkarlarımıza dahi deməyə. Həqiqətən dahilər bizim gözümüzün qabağındadır, biz onları görmürük. Alim dahi, dahi sənətkardı. Alqışlayaq alim. Sağ ol alim. Sağ ol alim, sağ ol. Mən sevindiyimdən əsirəm, bilmirəm, oxuya biləcəm yox. Mən üçün uğurlarla iş görmədən mənə demədim. Elə. Tazim
elleriniz var olsun Agadir Hanım. Özüm ölüm. İnşallah gelen bu vakti. İnşallah. Boğazma. İnşallah gelen il bu vakti. Hadi demedi. Ne çalıyor? İnşallah gelen il bu vakti Allah diyen olsun biz diyen yok. Süs kalbi musikiyle Allah sizi var eylesin. Süs diye biraz tuzaklarda oturasın. Sizin evvelce başka kazımlar gelen. Gelen il bu vakti çevirem sizi el çalın belki. Gelen bu vakti inşallah Allah kısmet eylesin. Burada bir Muğam konserti. Saat yalnız 2 saat Türk konserte sizi davet edilir. Demek çalışacağım inşallah bizim Azerbaycan'ın büyük sanatçılarında iştirak eylesin. Yemek söz vermiyor. Ama ha yeşek süsü. Muska koyuna adam yiyeyim yerler ya. Ha ben ha. Ne la yok size bu kadar. Hey. Üç günde solda kirem ha yeşek süsü ha. Ha özünüz de sol getirin daha kadın alın. Ha. Ben hat daha olacağım. Gözüm üstte yeriniz var. İnşallah o taraftan bir Avrupa stilli bir çaydan maydan bir torttan morttan inşallah Allah yetire düzeriz. Onları yiyip inşallah gelip güzel musikiye kulak açarız. Şimdi burada meclisin sonu değil. Bu meclis sizden asıldı. Meclisin iştirakçılarından asıldı. Ne kadar devam olacak sehre kadar ben bilirim ki bizim musikçilerimiz de beni ürünlerinde sövseler de ama ilişkiler. Kaldı ki kalma biri. Çadır getirdim. Çadırdan hem madırdan. Abi geldi yanım burada. Vay sen verdi zafiyet ne bir zafiyet ya. Ben okuyum da. Yok. Dokalar güzel. Malik. Cümzüme diyeceksin ya. Bu efendi okunu cümzüme diyeceğim. Ben evvela tam bir hoş gördü diye. Diyen diyersin. Demek bu efendi çalıp okumak var ya böyle. Bu düzü çok musikçinin ve yüreğinden gelen bir şey olur. Ama bizim bahtımız var. Hiç kes hiç öyle sevesin. Ona göre dəstgah yox, dəstgahın içindən şirin şöbələr, təsirlər, yarat ki, bu tarixi tutur. Toran təbi gələndə, təbi gələndə, onu göz eləyərsən, mikrofonu verərik sənə, həyəxsə də gələsən. Alqış Sabit Həmzadiyə! Dövkələr düzəlsin. Çox sağ ol. İndi, onlar dövkələr düzəlsincə, bir söz fikirləş. Dövkələyə biləsən, çünki dağ yeridir. Yavaş yavaş danış, bunlar düzenlerden sonra başlayasın okumağa. Yallah. Çok sağ olun. Alkış, ben... alkış ne abi? Sağ olun. Alim benim dedi, coplaya da bilersen. Benim yüreğimden gelen sözdü, ben coplamayacağım. Yani biri var bir şey hemşe ezberleyir diyesen ama bu benim doğrudan da kalbimde olan bir şeydi. Alim benim ben özümden çok istiyorum. Ve bugün ben Kadir'in toyuna gelmişim yanına, alimin balası kimi yok, öz kardeşimi toyuna şeyle bir gelmişim. Ben bir defa bunu öz kardeşimin toyunda dedim ki, Ağırhan Məllim benim ustadımın ustadıdır. Bir sənət yoluyla deseyiz, sənət linasında Ağırhan Məllim benim babam düşür. Ağırhan Məllim dedi, zabit deyiz, Ağırhan benim babamdır, o kadar yaşım yoktu ha.
Ama alim müəllim ben bu sənət linasında özümü ata seçmişim. Alim müəllimle de benim aramda çok büyük fark yoktur. 7 yaş farkımız var. Alim müəllimle de Ağxan müəllimin arasında 7 yaş fark var. Mən ama onları həmişə özümden uca tutmuşam, tutacağım da. Yani yaşda da məndən böyüdülər, sənətdə də. Bayağı alim müəllim dedi ki, birinci sinifdə müəllim şagirdin əlindən necə tutar? Ağxan müəllim məni əlimdən elə tutub, yani qəfəsdən çıxardır. Bu sənətə alim müəllimin səsi, o sehirli səsi məni götürüb gəlir. Bəzən oturub fikirləşirəm ki, ilahi, insanda bu cür sehirli səs olar. Allah təala o səsi sizdən əksik eləməsin alim müəllim. Sizdən yox, bizim xalqımızın səsidir o, Azərbaycanın səsidir o. Bütün dünyaya yayımlanır o səs. Allah təala onu bizə çox görməsin. Və bugünkü toydan Allah təala sizə xeyir versin, gözü doğrusu. Ayakta, bir daha alkış veriyorum. Sen müziği de ben isterdim 76 yılları hatırladım. O vaxtlar benim laf körpe vaxtlar olduğuma radyoda hemşe böyle müziği işlerdik. Oh,
ey Zeytop Affeder ehli gelim Olsa sözüm yoksan Men aşık ustada Men aşık ustada Altı derya üstada Her hanende alim olsa Ustad olar ustada Toya güle güle Biz gelin konaklar Toya güle güle Gelin aparınlar Bu yerden o yüreği Gelin aparınlar Bu yerden o yüreği Başın var değil sazında Ne gözler deriz ya Kulca boynu yoklar Yüreği serindir Ay nasıl ceyran düşer Durdan uç közü Üstüne hamur hiran, terini cüz gelin Kaynaklı şeyden ücret, durdan üstüne cüzgen Hamur üstüne hiran, terini cüz gelin Gelmeyin sevindi, yüreğin sendi Gelmeyin sevindi, yüreğin sendi Şirin dillerinle ay kız ol etindi Şirin dillerinle Üşbeli gemzeli sözleri mezeli Üşbeli gemzeli sözleri mezeli Dolmayı bana var dene bir gelini Dolmayı bana Aşıklar değil sakınla ne güzel derisin Bu kadir olmanın dersi boyların serisin Ay nasıl ceylan rüzgar durdan çözün sizler Tam hüsnüne giren elini düzgenin Ay nasıl ceylan rüzgar durdan çözün sizler Tam hüsnüne giren elini düzgenin Gelmeyin sevindi Bizden dani alkışta bir daha yorulmuşsak sana yorulmuşsa kurtarar meclisi yorulmuşsa kurtarar meclisi ev yoktur gece yata bin hanada ev yoktur gece yata bin hanada yorulmuşsa dağ dağ meclisi dağda onda bir ritim geçsin görev Bir isim geçsin göre. Sonra da ben zor mu döndü? Thank you.
Həmişə toyda oxuyardı, Bakı toylarında. Elə samolot gəlib keçərdi. Elə onu belə eləyə, oxumağı yarısı qoydu. Sən baxdın, yox, elə samolot edin, mən oxuyayım, samolot edin. Baxdınız mı? Şimdi canım, geldi. Hə, keçirdilər, doğru bıraksın. Hədi bir şey, altına soru olacaq, hey, hər şey. Yaşasın Teşne Hanım! Bir, bak, tak, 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 tak! Oh,
Haber ey nazen yarım, yok değil. Her benden.
Ben senden
çakarım. Alkışlar! Alkışlar! Aşı koydun ona. Gözün sen gelinden zattan götürün. Sana özüne bir aş. Duyasına bir şey ne bilir ha? Sebze aş. Sebzeli aş. Ha sen mezem gelini ya. Ha. Yaşa yaşa. Ağrımız, canımız, ciğerimiz. İnan Allah'a 8'den 9'dan sonra ışık görmüyor. Olan neynesin? 2 dakika sönür, perişan olursun. Bəs durun. Şükür məsləhətinə. İndi yaxsaydı nə qaracaqdı? Bu eşki verib bizə dözün, sönən kimi hiç istəyirsiniz. Aldı görək, 3-cü bəndin aşı xanış. Necə dedi? Başıva dolanma qadı yalım. Nabır ləhzəsi deyil. Səslərin içində bir səs seçmişəm. Alimin səsidir. Alimin səsi. Naləli, kədərli, nikbin, möhtəşəm. Alimin səsidir. Alimin səsi. Bu səs Nizaminin söz xəzinəsidir. Füzulinin eşq nəğməsidir. Bu səs Şamaxının zəlzələsidir. Alimin səsidir. Alimin səsi. Bu bir tərif deyil. Orda bu
bir tərif deyil, Allah əli var. Ondan şəfalənən yüz yüz dəli var. Orada Məhəmməd var. Orada əli var. Alimin səsidir. Alimin səsi. Pənahım Allahdır, Nəbim Məhəmməd. Birinci imamım əlidir mənim. Sidq ilə çağır son sahibi qudrət. Müşküldə cümanım əlidir mənim. Cənnət rizvanda sərbim, çəmənim. Adını çəkəndə əsir bədənim. Varlığım, taqətim, sitri kəfənim. Surey Subhanım əlidir mənim. Cənnət rizvanda sərbim, çəmənim. Adını çəkəndə əsir bədənim. Varlığım, taqətim, sitri kəfənim, Surey Subhanım, əlidir mənim. Qeyrətli Abbası ələmdar olan, Səkinəsi əsir, Zeynəbi giryan, Xeybərdə xışmı ilə qılıclar çalan, O dinim imanım, əlidir mənim. Dünya dünya dolub qərar tutanda, Onurdan xərq olub Əhməd, bil onda. Ərəsət günündə məhşər qopanda, O şah mərdanım, əlidir mənim. Bütün xalqımıza, Əli, Məhəmməd kömək olsun, bəylərimizə gəlinlər. Amin, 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 amin. Aşıq olub, tərki vətən olanın əzəl başdan türkə malı gərəkdi. Olar hamısın nə var? Lamin min bir var. Lamin min bir var. Dədəl beyləyi buluzları, ulduzdan qəsəli şivan gözləri. Ulduzdan qəsəli şivan gözləri. Vətənim Naxçıvan, vətənim Səryan, Rəngkaran, Qubacan, sənə qurban. Azərbaycan sağ olsun, Azərbaycan var olsun. Azərbaycan sağ olsun, Azərbaycan var olsun. Azərbaycan sağ olsun, Azərbaycan var olsun. Türkiyə'nə qədər hər gəyini tutar. Hay! Yox, qəmələ, hay! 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 Malik otur orada. Bülbüllər darıxıb qədirdən ötürür. Qədir də darıxıb bizlərdən ötürür. Bülbüllər darıxıb Qədirdən ötürü Qədir darıxıb bizlərdən ötürü Bugün çox şadıq ki sən biz gördük Ay alqışlar ey! Çəkməmişəm,
Ağacından dayanında sürüyüş zemen de çok. Aha. Kavaş olsun. Ağam oğla diyor lan ama. Allah hayırlı olsun. Çok güzel olsun. Ha oğlum sağ ol. Alkış! Alkış! Alkış!
Thank you.
kardeşim. Ne bağışın her soyda? Her soyda bağışın. Ben yok. Heydan Ali, ben rahmet eylem. O bayağı. Ne diyeyim? Allah rahmet eylesin. Ver Ali. Çok sağ ol. Çok mübarek. Kaşan, Allah. Heydar Ali'ye ve rahmet size can sağ olun. Allah İslam ellimin, Şahin ellimin, Nazim ellimin. Kim pul verecek onlara? Canı sağ olun. Allah kıvlarını dolu etsin. Sen de boğazla kuma çeksin. Hakkadır Rüzgan'a. Gizlere al çalın. Yok. Hikmete. Yok. Hikmete. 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 Ha o şu pul verenler. Ha pul verenler sağ olsun. Yok hemen pul verenler geldi. Pul verenler. Pul verenler. Kaşan gökrandı, sen de yakışı insan adam. Kullarınlar halası versin, kuğam hemen gelsin halası versin. Görüm ayday soyun mübarek. Ebirden birinde. Alim derler. Geldir Merlin, siz böyle insanlarsınız. Kurban olun ikinize de. Allah sağ olsun sizi bize. Vergi verin. Bak ben... Ha, abi. Kadir nene ha dedim ki... Kardeş oğlu dedi... Eşen dayı. Şimdi al. Dayı kim ben bunu diyelim. Dayı bacı oğlunun toyunda ayakyalın oynayar. Bak ayakyalın gelmişim... Bacı oğlunun toyunda. Gel reş, gel reş. Day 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 la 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 Gayretli dalanlar, ismetli gözeller, şirin şeker balalar. Allah meqamına, melek mertebesine, peygamber meqamına yakın olan bir diyarda. Şanaxı ey benim sevimli yurdum, ben senin koynunda hanıman kurdum diyen Xəqanının vətənində. Gözelliğe, gözele könlünü bağlayanda Füzulu heyret dedi. Milletinin halına ağlayanda, gülendə sabirim qeyrət dedi. Heyrət ilə qeyrəti yoğurdular, yaxdılar. Bu ölümlü dünyada bir ölməzlik qaptılar. Hər biri bu həyatda həyat qədər qalası. Azərbaycan şehrinin biri heyrət qalası, biri qeyrət qalası. Azərbaycan şehrinin qeyrət qalası Mirzə Əkbər sabirin vətənində. Çölümün sevgili məhbubu mənim, vətənimdir, vətənimdir, vətənim deyən Abbas Səhətin vətənində. Gülüstə bülbülün həvəsidir o, Həzrəti Davud'un nəvəsidir o, Muğam dünyasının Məkkəsidir o, Peyğəmbər qoxulu ətirdir alim. Peyğəmbər qoxulu alim Qasımovun vətənində.
şeyhler, ozanlar, dedeler, pirler, aliler torpağında. Bu gün elimin, obamın, yurdumun, yuvamın, gülümün, gülistanımın, balımın, fətəyimin en aziz sənətçiləri, en aziz insanları. Qadir atdı bir oğula, dilruba atdı bir qıza. Dağlar qoynunda, cənnət rizvan bir cuşədə toy ziyafət keçirlər. Allah mübarək eləsin. Allahın nəzəri, Peyğəmbərin nüfuzu, Cəbrailin qanadı, aqsaqqalların beyduası, ağbirçəklərin ağaran saçı, bugün toyuna, ziyafətinə toplaşdığımız gənclərimizə və Azərbaycan gənclərinə yardımcı olsunlar. Gedim bu yerlerden ay müşkemberi gelin nazlı yarın gezen erdi bu yerler. Yavruları yaralıkla dövreder. Dövreler elmi yardan düzen yerdi bu yerleri. Sel kabarım ben geleyim, aşıklarda sen geleyim. Hayalim kardeşim, gelin saklayanın kaynatanın. Dilinin altında gel geleyim. Sen dövranım kurban ay gönderi. Sen de boyun sana, kurbana derdin oldum.
I'm
başı bitirdi. Kaynalarım sana yetindi. Kezamesine tezdən atı binir, komşu qabağına qatır, başlayır Marinov bazarına qədər mahnı oxuya-oxuya gedir. Ora çatanda deyir, ilahi, mən nə qədər təfiş görmüşəm. Deyirlər, niyə görə? Deyir, ay, mən deyir, bu comşu Marinov bazarına gətirənə qədər mahnı oxumuşam. Amma heç bunun arada fışqırığını çalmamışam, bu insaqdan deyilir. Comşu bazarda qur, haradan comuşu götürüb, oradan onun gedir fışqırığını çala-çala, gələndə görür comuş nə yazır, comuşu uğurlayırlar. Bir başına, bir dizinə comuşu yersiz buraxır. Kimdir buna comuş otara? Evlərinə gedir, atası deyir, oğlum, gətir, görüm nə tatdın, neynədin, deyir, ay dədə, qurban olum, gör başıma nə iş gəlir. Buradan comuşa baranda mahnı oxuya-oxuya getmişəm. Ora çatanda yadıma düşür ki, mən bunu şıqırığım çalmamışam. Gəldim, şıqırığım çala-çala gedəndə gördüm comuşu oğruyublar. Dədələrimiz deyər, kasıb ürəyi mərd olar. İrayət! Sənin deyir o qeyrətinin ağırsını alayım. Sən ki deyir o mahnıyı fışqırıqsız qoymuyorsan, çoğmuş daha qurban olsun. Mən hamınıza can sağlığı arzulayıram. Ömür boyu duasına may gözəl. Allah səni pənahında saxlasın. Oruç tutuq namazını qılmışam, Allah səni pənahında saxlasın. Hər qaşında Quranın bir ayəsi, İnsanlıqdır sevilməyin qayəsi, üzərindən çəkilməsin sayəsi, Allah səni pənahında saxlasın. Tur dağında Musanın Tur eşqinə, Məhəmmədin alnında nur eşqinə, Quran, İnci, Tövrət, Zəbur eşqinə, Allah sizi pənahımda saxlasın. Nə Allaham, nə bəndəyəm, nə dinəm, icazəsiz nə danışam, nə dinəm, Vaqif demiş, sən ey məhkəm mədinəm, Allah sizi pənahımda saxlasın. Belə gülü hər gülüstan bitirməz, hər torbaq da bu neyməti yetirməz. Zəlim xansız dünya bir şey itirməz. Allah bizi pənahında saxlasın. Səni sənsiz sevəcəyəm elə sənin acığına. Sənsiz sənin olacağım elə sənin acığına. Üzüyündə daş olacağım. Gözlərində yaş olacağım. Yolun üstə daş olacağım. Elə sənin acığına. Mən özüm elçin olacağım. Ata anandan alacağım. Eşkin sultanı olacağım elə sənin acığına. Sən dəzgahlı toy olacaq. Aşklar meydan alacaq, alim müəllim, Qədir müəllimdən, Yaşar müəllim bəy olacaq, bax elə sənin acığına, gəlin onları möhkəmdən alqışlayaq, görün kim onları çox istəyir, kim çox şapalaq çalacaq.
Senin dağın havası var başımda.
Yeah.
yara. Sana
Aman şu çerhadeli Bahar'ın bahçana Derle Thank you.
Çok geldin de.